Demek bu bizim yaşadığımız binanın garajıdır, otoparkıdır. İndi hal-hazırda suyu yığıblar. Yani artık 2 ay olar ki, yani bu hele az bir görüntüdür. Akşam ben çekmiştim, o görüntünün belki sessiz versiyasını da paylaşarım. Burada yüzlerden aile yaşıyor. Bu kadar məsuliyyətsizlik, bu kadar etinatsızlık. Düşünürüm ki, aidiyyatı organlar, aidiyyatı qurumlar maraqlanmalıdır ki, yani bildiğim kadarıyla suyun analizini ediblər, analizə veriblər ve deyirlər ki, təbii şollar suyudur. Başka zaman suları kəsirlər, hansısa belə deyək də, Nəsimi rayonu üzrə, fərq etməz, nə bilim, xəbərdarlıq edirlər Xətai rayonu üzrə. Ama bu binanın konkret çökməsinə səbəb olacaq bu su. Artıq 2 aydan çoxdur, bir dəfə də belə bir vəziyyət yaranmışdı. Bu nə dərəcədə doğrudur? Gəlirlər belə, bir şeylərlə plasmas bir vannalara doldururlar suyu. Bitti getdi, belə də olmalıdır. Yəni heç kim maraqlanmır. Bir dəfə düzəltdilər, bir ay qurudu güya. İndi artıq 2 ay keçibdi. Bildiyim qədərilə də arxada binanın arxa hissəsində də çökmə prosesi deyəsən baş verir artıq. Bilmirəm nədir. Bir də ki arxa hissədə yəni dövlət sərhəd xidmətinin hospitalı var. Yəni düşünürəm ki, doğrudan da ciddi yanaşmaq lazımdır. Artıq mən bu binadan qorxuram. Mən artıq bu binadan köçüb getmək istəyirəm. Deyirəm ki, gecənin birində, gündüzün birində bu bina çökəcək. Çökəndə biləcəklər ki, millət öldü, qırıldı, batdı. Onda deyəcəklər, nədənmiş? Yəni səbəb budur da.